بسم الله الرحمن الرحيم انما المؤمنون اخوه فاصلحوا بين اخويكم واتقوا الله لعلكم ترحمون Bismillahir Rahmanir Rahim ve bih nestaein innahu khairun nasirin ve muin. Sallallahu alayhi ve sellem seyyidina ve nebiyna Muhammed ve alihi't tahirin. Salamun aleykum ve rahmatullah. Hər vaxtınız xeyirli olsun əziz tələbələr, bizi izləyən müsəlman bacı və qardaşlar. Keçən dərsimizdə biz fəziliyyət hesab olunan sifətlərdən və xüsusiyyətlərdən biri olan şucaət barəsində bəzi məsələləri nəzərinizə çatdırdıq və bu barədə olan Quran ayələrini və həmçinin hədisləri siz əziz və dəyərli tələbələrin nəzərinə çatdırdıq. Ki şucaətin bir eee fəzilət olmasında və insanın ruhu üçün kamal sifətlərindən olması olmasında heç şək şübhə yoxdur. Hətta dini olmayan şəxslər də belə şücaətli insanları sevirlər. Onları özlərinə ülğü və nümunə götürürlər. Bu demək olar ki, həm əqli baxımdan, həm dini baxımdan, həm fitri baxımdan e, gözəl xüsusiyyətlər, şücaətin gözəl bir xüsusiyyət olması təsdiq olunmuş bir məsələdir. Lakin əxlaq elmində və bugünkü dərsimizdə mən istəyirəm bu haqqda danışaq və keçən dərsimizin də sonunda işarə olundu ki, bəli, biz qəbul edirik, şücaət gözəl sifətdir, kamal sifətdir, fəzilətdir və qorxaqlıq da məzəmmət olunmuş və noksana səbəb olan xüsusiyyətlərdən biridir insanın ruhu üçün. Lakin əgər hər dəlili əsasən, əgər bir insan, bir cavan, bir mömin ə e, qorxaq olarsa və şücaətdən uzaq olarsa, bu nə etsin və hansı yollardan istifadə etsin ki, qorxaqlıq sifətini özündən uzaqlaşdırsın və şücaət sifəti ilə özünü və öz ruhunu zinətləndirsin. Təbii ki, əxlaq elminin əsas ə mövzusu elə bundan ibarətdir. Fəzilətli əxlaqları və həmçinin mənfi xüsusiyyətləri açıqlayandan sonra o yollar ilki onun vasitəsi ilə insan bu fəzilətli əxlaqı özündə cəmləşdirər və mənfi xüsusiyyətləri özündən uzaqlaşdırar. Bu barədə olan e, yolları da və məsələləri də bəhs edir. Lakin əgər bir nəfər ə e, şücaət xüsusiyyətindən uzaqdırsa, hansı yollarla bunu eləyə bilər, özünə e, özündə ələ gətirsin. Bunun müxtəlif yolları var. Bir yol elmi yoldur, ikinci yol isə əməli yoldur. Elmi yoldan məqsəd budur ki, insan şücaətli insanların e, hekayələrini oxusun. Baxın Tarix boyu istəy din tarixində ya qeyri-din tarixində, tarix boyu insanlar arasında şücaətli insanlar olub. Bu insanlar öz şücaətlərin nəticəsində böyük nailiyyətləri əldə ediblər. Bəzən öz dinlərini, öz namuslarını, öz vətənlərini, öz torpaqlarını qorumaq üçün səy ediblər və tarixdə də bu cür insanların adları səfhd olunub. Təbii ki, bizim Bizim üçün ən böyük ölçü peyğəmbərlər və məsum imamlardır. Əgər bir nəfər hər hansı bir mömin və yaxud da möminə əgər şüzaət sifətindən uzaqdırsa, gərək elmi yoldan istifadə eləsin. Yəni tarixə müraciət eləsin. Bizim böyük şəxsiyyətlərimiz, imamlarımız, məxusən də Həzrət Əli (əleyhissəlam)un həyatı mütaliə eləsinlər və Həzrət Əli (əleyhissəlam) Uşaqlıq vaxtında göstərdiyi şücaətləri, böyük olanda və peyğəmbərin müxtəlif cənglərində, muharibələrində itdiyi şücaətləri görsünlər və Həzrət Əli (əleyhissəlam)ı özünə ölçü və nümunə götürsünlər və bu yolla eləyə bilər ki, insan qorxaqlıq xüsusiyyətini özündən uzaqlaşdırıb şücaət xüsusiyyətini ələ gətirsin. Həzrət Əli (əleyhissəlam), -Əl baxın, peyğəmbərin yatağında həmişə şücaət də yalnız və yalnız ilə muharibə səhnəsində olmur, müharibədə olmur. Bəzən iç müharibə olmadan da belə insan eləyə bilər şücaət göstərsin. Həzrət Əli Əleyhissalam nə müharibə elədi, nə də bir şey. Peyğəmbərin yatağında yatdı. Özünü necə deyirlər, din yolunda, Allah yolunda, peyğəmbərin canını hifz etmək üçün xəfərə atdı. Bu Həzrət Əli Əleyhissalamın göstərdiyi bir şücaətdir. Həzrət Əli Əleyhissalamın Bədir döyüşündə, Ühüd döyüşündə Xəndək döyüşündə, Xeybər döyüşündə müxtəlif döyüşlərdə etdiyi şücaətləri biz oxuyaq, göstərdiyi şücaətləri mütaliə edək. İstər istəməz onların həyatını oxumaq, şücaətli insanların həyatını oxumaq insanın ruhunda müsbət təsir qoyur. Əgər insan qorxaqlısa, şücaətli insanların həyatını oxumaqla insan yavaş-yavaş eləyə bilər ki, qorxaqlıq xüsusiyyətini qoyusuncanara şücaət xüsusiyyəti ilə özünü zinətləndirsin. Həmçinin peyğəmbərimizin öz həyatın, peyğəmbərimiz peyğəmbərliyə çatanda, peyğəmbərlik iddiasını edəndə elan edəndə hamı bütpərəs deyidi. Amma peyğəmbərimiz Allaha nəzər, Allahı nəzərə aldı qorxmadan, çəkinmədən gəldi bu bütlərlə mübarizə elədi və nəhayət də müvəffəq oldu. Bütlər hamısı sual altına getdi, hamısı aradan getdi, bütpəraliyyətə son qoyuldu. Vəhdani, vəhdan vahid olan Allaha vəhdaniyyət dininə insanlar xidmət elədilər Ərəbistan yarımadasında və yavaş-yavaş da genişləndi. Bu peyğəmbərlərimizin göstərdiyi şücaətlər və digər peyğəmbərlər, gedin müraciət edilən Həzrət İbrahim əleyhissalamın şücaət şücaətin iki Quran-Kərimdə e, tohidin qəhrəmanı kimi e, necə deyirlər e, adlanmışdır. Ki mütbərəsliklə mübarizə elədi, ulduzpərəsliklə, aypərəsliklə mübarizə elədi. Hətta o qədər razı oldu, bunu atəşə atdı Nəmurud, lakin qorxmadı. İstər istəməz elmi baxımdan insan bu cür şəxsiyyətlərin, böyük şəxsiyyətlərin həyatın oxuya oxuyarsa insanın ruhunda müsbət təsir qoyar və şücaətli olmağına səbəb olurlar. Və yenə də qeyd etdim, lazım deyil ancaq və ancaq ilə dün dini şəxsiyyətlər olsun. Bəli, dini şəxsiyyətlər biz müsəlmanlar üçün, biz möminlər üçün əhəmiylidir. Onları biz özümüz üçün bütün sahələrdə ülgü götürməliyik. Lakin hətta bir nəfər ki, vətən uğrunda şücaət göstərib Məsələn, mübariz İbrahimov vətən uğrunda, torpaq uğrunda getdi, igidlik göstərdi. Bu bir hekayədir. Bütün cavanlarımız üçün bu nümunə ola bilər. Bəs bu cür şəxsiyyətlərin həyatını oxumaq elmi baxımdan insana təsir qoya bilər. Başqa bir tərəfdən insan gərək öz etiqad elmi baxımından öz etiqadının e, bü-növrəsini düzəltsin və düzgün formada formalaşdırsın. Əgər insanın Allah'a etiqadı olarsa, Peyğəmbərə etiqadı olarsa, məadə və axirat aləminə etiqadı olarsa, belə bir insan heç vaxt qorxmaz. Elmi baxımdan insan əgər etiqadın və mərifətin Allaha nisbətdə düzgün formalaşdırılarsa, belə bir insan yalnız və yalnız Allahdan qorxar. Allahdan başqasından qorxmaz. Nə üçün? Bilir ki, bu aləmdə yeganə varlıq iyiki qudrat sahibidir və heç kim onun izni və icazəsi olmadan dünyada heç bir iş görə bilməz. O, yalnız və yalnız Allah Mütalidir. Əgər insan həqiqi mənada Allah'a olan mənərifətini düzgün formallaşdırarsa, istər istəməz belə bir insan heç nədən qorxmaz. Allahdan başqa heç bir varlıqdan qorxmaz. Bu elmi baxımdan. O, əməli baxımından da insan gərək bəzi e, işləri görsün ki, təki o qorxaqlıq sifatını özündən uzaqlaş özündən uzaqlaşdırsın. Birinci məsələ budur ki, insan kiçik məsələlərdə, hətta kiçik bir məs kiçik məsələlərdə çalışsın, haqqı müdafiə etmək üçün meydanə gəlsin. Bəzən insan qorxaqlıq səhəsində özünün kiçik haqqını belə müdafiə edə bilmir. Özünün kiçik haqqlarını belə başqalarından ala bilmir. İnsan əməli sürətdə ki, görürsən bu hiss var səndə, qorxaqlıq hissi var səndə, qorxma. Yavaş-yavaş əməli sürətdə. Əvvəl kiçik şeylərdən başla. Öz haqqını qorumaq üçün meydanə gəl. İstəyər əvvəl-əvvəl öz ətrafında olandan, qardaşından, inşallah ki qardaşla qardaş arasında heç bir haqq taplamaqlı zülm olmaz, amma elə bu kiçik şeylərdən başlamaq lazımdır. Əgər bir nəfərin haqqı tapdı edibsə, sən ged onun tələb elə əllə tələb eləməy həddində də bir şücaət göstər. Bu özü səbəb budur ki, yavaş-yavaş insan öz haqqını müdafiə eləyər, ondan sonra Allahın haqqını müdafiə eləyər, ondan sonra hətta başqalarının da haqqını müdafiə eləyər. Yəni insanda nə qədər bu qorxaqlıq xüsusiyyəti var? Öz həqqini, kiçik haqqlarını belə müdafiə edə bilmirsə, əməli surətdə təbii ki, bu böyük haqqları, haqqları müdafiə eləyə bilməyəcək. İnsan gərə ilə kiçik haqqları müdafiə eləmək üçün meydanə gəlsin, qabağa gəlsin, qorxmasın, çəkinməsin, yavaş-yavaş bunu təmirin eləsin. Bir müddətdən sonra özü də hiss edəcək ki, artıq qorxaqlıq hissləri qalıb kənarda, bu həm öz haqqını müdafiə eləyir, Allahın dininin haqqlarını müdafiə eləyir, hətta başqa insanlara əgər zülm olursa, onların da haqqı müdafiə eləməyə çalışır. Yəni insan gərə əməli surətdə gəlsin meydanə, gəlsin qabağa, əgər qorxaqlıq bunda həddindən artıq çoxdusa yavaş-yavaş təmrin eləmək vasitəsilə insan elə bilə elə bir həddə gəlib çata bilər ki, qorxaqlığı qoyar kənara, şücaətli olar. Bu bir yol. İkinci yol gələ insan çalışsın, həmişə düzü desin. Düz deməli bunun zərərinə də olsa, haqqı deməli bunun zərərinə də olsa çalışsın düzün desin. Çalışsın yalandan danışmasın. İnsan adətən nə üçün yalan danışır? Kimdən isə ehtiyat eləyir, kimdən isə qorxur ki düzün desə onun ondan başqalarının tərəfindən buna hər hansı bir ziyan yetişə bilər. Amma qorxmasın, çəkinməsin, haqqı desin. Haqqı demək hər bir yerdə bu səbəblər ki, insan yavaş-yavaş qorxaqlıq xüsusiyyətindən uzaqlaşsın və şücaətli olsun. Həmçinin dini vəzifələrdən biri olan əmrü bil məruf nəhyz münker məsələsidir. İnsan çalışsın, qorxmasın. Əgər bir yerdə vacibat tərk olunursa, desin orada: "Ey insanlar, siz burada vacibatı tərk edirsiniz, bu vacibdir, hər birimiz bunu etməliyik." Əgər bir yerdə münker olunsa, haramlara mürtacib olursa, gəlsin desin. Hətta onun qarşısını ala bilməsə də belə, görə nə eləsin? desin ki bu haramdır, dini baxımdan bunu buna mürtəşib olmaq olmaz, günahı vardır, iqabı vardır, cəhənnəmə səbəblər. Bunları desin. Bu deməlik əmr-i bil mərufunə yezmünkər etmək özü səbəblər ki, insan e, qorxaqlıq xüsusiyyətinə uzaqlaşsın. Başqa bir cəhətdən də baxın, bəzən insanda qorxaqlıq xüsusiyyəti bundan irəli gələr ki, o qədər qudratə məhalic deyil, quvvəti yoxdur. Bədəni cəhətdən, cismi baxımından zəyifdir qorxur ki əgər mən haqqı desəm, Əmir bə Məruf nəhyiz münke detsəm, başqalarının gücü vardır, zoru vardır, mənə onlar zərər yetirə bilər. Elə bu baxımdan əgər istəyirsən, qorxmuyasan, şücaətli olasan, ged idman elə. Hər hansı bir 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 sahə məsələn gülləş sahəsidir. E bir sahə jududur və müxtəlif o, e, idmanlar ki, bizim dərdimizə dəyər və özümüz eləyə bilərik onun vasitəsilə haqqı müdafiə eləyə və özümüzü, öz namusumuzu, öz torpağımızı, öz vətənimizi müdafiə eləyə gedib onları öyrənək. Bəli, təbii ki, əgər bir insan zəifdirsə, güclü düşmənin müqabilində gərək də qorxsun. Amma əgər bu öz bədənini, cismini gücləşdirərsə, hər hansı bir idmandan məşğul olarsa, təbii ki, bu özündə ruh yüksəkliyi yaradacaq və qorxumamazlıq bunun vücudunda yavaş-yavaş formalaşacaq. Başqa bir yolda bundan ibarətdir ki, insan gərək şücaətli insanlarla oturub dursun və onlarla dostluq eləsin. Bəzən insanlar, bəzi insanlar, e, görürsən, uşaq vaxtında, cavan vaxtında o qədər də qorxaq değildi, amma bu insan gedib elə şəxsiyyətlərlə oturub durur ki, onlar özləri qorxaqlardır. Bu istir irəli getsin, bunun qarşısını alırlar, müxtəlif şeylər vasitəsilə bunu qorxudurlar. Yavaş-yavaş, yavaş-yavaş getdikcə bunun özü də, görsən, bir qorxan bir insana, qorxu qorxan bir insana çevrilir. Elə bu səbəbdən insan gərək şücaətli insanlarla oturub dursun. Əgər insan şücaətli insanlarla oturub durasa, təbii ki, bunun öz vücudunda qorxaqlıq olsa da belə, onların vasitəsi ilə onları necə deyirlər, qorxmamaq ıı, sifət onların vasitəsi ilə bunda olan qorxaqlıq xüsusiyyəti də aradan gedir. Bu da bir yoldur. Başqa bir yol da budur ki, insan gərək daimə əməli surətdə Allahı yad etsin. Bilsin ki, bütün şeylər Allahın əlindədir. Allah hər bir şeye qadirdir. Allahdan başqa heç bir varlıq buna təsir qoya bilməz. Bu da bir yoldur. Nəhayət, başqa yolda bundan ibarətdir ki, insan gərək öz həyatında ancaq və ancaq Allahı nəzərə alsın. İnsanların nəzərini, onların razılığının e, nə o qədər də nəzərdə almaması. Bəzən insan görürsən ki, haqqı demir, haqqı müdafiə eləmir. Digərlərin fikri buna nisbətdə mənfi olar. Bu baxımdan bu yaxşı bir hal deyil. Bu yaxşı bir hal deyil. İnsan ancaq və ancaq gerə həyatında, davranışında, həyatının müxtəlif sahələrində Allahın razılığının nəzərə alsın, Allahın razılığını nəzərə alandan sonra e, həyatın müxtəlif sahələrində getsin, daxil olsun, iqdam eləsin, heç bir şeydən çəkinməsin. Əgər bilirsə bu haqqdır, Allah bəyənəndə bunu etsin. İstəy digərlərin fikri buna nisbətdə müsbət olsun ya da mənfi olsun. Ki hədislərimizdə var ki, hər kəs Allahla öz arasını islah edərsə, yalnız bəyan ol hədəfi Allah və Allahın razılığı olarsa, Allah Mütəal elə bir şey edər ki, digərlərində nəzəri buna nisbətdə yaxşı olar. Bu bəstəmam oldu şücaət. Əlbəttə gələn dərsimizdə yenə bu qorxaqlıq və qorxaqlığın məzəmməti barəsində bəzi hədisləri nəzərinizə çatdıracağam və bir qorxu da var ki, mədh olunmuş və bəyənilən qorxudur. O hansıdır? Onun barəsində də bəzi məsələləri siz əzizlərin nəzərinə çatdıracağam. حمزه <سؤال> الله شرا السلام عليكم ورحمه الله وبركاته. بحمدك يا الهي بدأت قولي وجئتك خاضعا ربي فكلي.